Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Siz bayaqlar aksiyada dediniz ki, İlkin Süleymanovun müəlliməsi olmuşsunuz. Neçə il dərs demişsiniz? Mən Elkinə 4-cü sinifdən 11-ci sinifə dərs olmuşam. Bir müəllimə kimi necə xarakterizə edə bilərsiniz öz şagirdinizi? İlkin çox səviyyəli, yüksək səviyyəli. Həm tərbiyədə, həm təhsildə ən yüksək səviyyəli bir şagirdim. İmtihan verdi, 5 aldı, o dövlət səviyyəsində. Dövlət onu Moskviya, Lomonosova aldı. Öz müəllim adıma layiq olaraq deyirəm ki, İlkin kimi səviyyəli, təhsilli, intellektual, İlkindən qatil çıxmaz. İlkin hətta o qədər sakit, o qədər mədəni oğlandır ki, ona biz yaxınlaşıb görüşəndə də, bir müəllimə kimi görüşəndə də, o hətta başını aşağı salaraq, ancaq vəziyyətdədir. Yəni, İlkindən həyatı boyu bu hadisə gözlənilməyəndir. Mən bunu tam məsuliyyətlə deyirəm. Tam məsuliyyətlə deyirəm ki, İlkindən qatil olmaz. İlkinin ailəsi, atası mənim müəllimim olub, fizika müəllimim olub. İlkin deyil, ailədə hamısı ali təhsillidir. Ümumiyyətlə, belə ziyalı ailədən siz özünüz deyin, qatil çıxarmı? Həyatı boyu çıxmaz. Həyata boyu çıxmaz. Tək İlkinin ailəsi yox. İlkinin əri var. Bizim, biz tərəfdə, bu ailədə düzdür, kasıbdırlar, ancaq səviyyəlidirlər. Təhsillidirlər, səviyyəlidirlər. Çox səviyyəlidirlər. Bəs qarşı tərəfdən siz Nərmin Dilin ailəsindən uşaqlara kiməsə dərs deyirsiniz? Bəli, Nərmin anasına da demişəm, atasına da dərs demişəm. Ancaq uşağı tanımıram. Çünki biz haradasa 15-16 ildir şəhərə köçmüşük, şəhərdə yaşayırıq. Ona görə mən uşağı tanımıram. Uşaq, yəni biz köçəndən sonra dünyaya gələn bir uşaqdır. Yəni ona mən dərs deməmişəm, tanımıram uşağı. Ancaq düzdür, onun da halına yanıyırıq. Hamımız valideynik, hamımızın evladımız var. Heç kim istəyir, bu iş gəlsin. Yəni biz orada ilkin günahkar deyil. Bizim də tələbimiz odur ki, aksiyamızın da tələbi odur ki, əsil qatil tanısın, əsil qatil cəzasını alsın. Nəyə görə? Nəyə görə bizim suallar həmişə cavabsız qalır? Nəyə görə ilkin? İlkin deyil axara. Əsil qatil dizlənsin. Bəlkə də əsil qatil kətdə bu dəqiqə hərrənir. Özü üçün kef edir ki, hə, mən elədim. Bu hüquq pisdir, bütün ölkəyə də pisdir, bütün xalqın adına da pisdikən. Əsıl qatil tapılmır, qatil olmayan bu saat içərdə əzab çəkər. Valideynlərini də görürsünüz. Mənim fizika müəllimim olur, mənim İbrahim müəllimin hesabına olur. Yəni İbrahim müəllim bizdir, İbrahim müəllim tək məni kimi yuxu, kətdə yüzlərlə getirməsi var. Hamımız İbrahim müəllimin əllərindən öpürük, üzündən öpürük, qarşısında səcdə edirik ki, sən bizi oxuduqsan, sən bizi ali təhsil verirsən, İbrahim müəllim, çox sağ ol. Yəni, bunun ailəsində qızım, bu mümkün olan deyil. Mümkün olan deyil. Bax, mənim səsimi hər yerə verin, mən tam məsuliyyətlə verirəm. İlkindən qatil çıxmaz. Ona görə mən cənab prezidentimizə müraciət edirəm. Vitsi prezidentimiz Mehriban xanım Əliyevaya müraciət edirəm. Xahiş edirəm, yalvarıram. Bütün müəllim kollektivi adından, bütün nə bilim, qohum əqraba adından, bu, bütün kəndimiz adından əsl qatil çəkdirir. Yəni, təhsilimiz var. Biz başa düşürük, şüurlu şəkildə. Başa düşürük ki, deyil, əsl qatil var. Biz ədalət istəyirik. Əgər deyirlərsə, ilkin qatildir. Eləsinlər, eləyə bilməzlər. Fakt ortada heç nə yoxdur. Eləyə bilməzdir. Mümkün olan şeydir. Düzdür, mən kətdə yaşamıyorum. Kətdə olmamışam, ancaq eşidirəm. Polislər hamıya hədə qorxu gəlir. Qohum əqrabaya, qonum qonuşuya, hamıya. Nəyə görə? Nə deyib hədə qorxu gəlirlər? Yəni, kimyə deyir, eşidiyimə görə deyirəm. Ha, mən şəxsən olmamışam. Kimyə deyir, səni bilmələrəm də eşidiyimə görə. Yaxşı, hamımız başa düşək. İlkini tutub, ancaq heç kim qorxusundan səsini çıxartmıyor. Yəni, Nərmin əslində kimin öldürdüyünü kənd cəmatı bilir? Bəlkə də bilirlər, mən dəyək deyə bilmərəm. Kənd cəmatın yaxşı buradadır hala. Bəlkə də bilərlər, bəlkə də kim öldürür, bəlkə də bilən var, qorxusundan səsini çıxartmıyor. Kimlərə təzid edir polis? Hamı, kim?
çıxırsa qabağa gir. İlkin qartın düz sirazı başını oynatırlar. Şəxsən mən özüm qorxumdan dəyənmirdim. Ona görə ki, bizə işgəncə verirdilər. Kimi oğlundan qorxudur, kimi ərindən qorxudur, kimi nəsə qorxursan ki, nəsə eləyər. İlkin göz qabağımızdadır, haqsız gedib yatır. Onu eləyən məni də eləyər. Kim olacaq eləyər? Buyurun. Mən bir quda kimi sizdən xahiş edirəm. Sözümüz çatsın Mehriban Əliyeva, İlham Əliyeva. İlkin günahsızdır. İlkinin orada heç bir günahı yoxdur. Yalnız və yalnız İlkin gözünlə gördüyünə qatil sayılır. Biz haqq ədalət tələb edirik. Biz haqq ədalət istəyirik. Mən 88-in dekabrın 13-cü günündən o Dondarquşu kəndinə gəlmişəm, Ermənistandan qaçıb gəlmişəm. 30 ildir də mən o kənddə yaşayıram. Hələ İlkin Süleymanovun bir insanı incitdiyini eşitməmişik, görməmişik. O insan elə bir insandır ki, mələkdən də artıq bir insandır. O insan heç kəsi incidəcək bir oğul deyil. İlkin Süleymanovu hamı tanıyır. Nə bilim? Valla bu, biz Mehriban Əliyevadan, İlham Əliyevdən, biz bu uşağımızın haqla, ədalətlə baxılmasını istəyirik. İlkin qatil deyil. İlkin ən çox mənim evimə qonşu kimi də, qohum kimi də gəlib gedib. Hələ İlkin bir dənə qarışqanı incitməyib, bir dənə milçəyi öldürməyən bir insan bugünkü gündə tarixdə ən ağır olmayan bir hadisəni necə törədə bilər? Və yaxud o evdə 47 gün saxlandı bu İlkin, Nərmin balamız, o evdə 47 gün saxlandı, o evə bir dənə saç tükü sada, o uzun saçdan düşmədi mi? Bir dənə o orada nəsə bir sübut olmadı mı? Bu boyda haqsızlığa valla biz dözə bilmirik. Biz balamızın, Nərmin balamız da bizim balamızdır. Nərminin qatili, əsl qatili tapılsın, bizim balamızın İlkini incitməsinlər. Bizim balamızı... Haqsızdır bizim balamız. İlkin Süleymanov qatil ola bilməz. Əsl qatil. Biz qatilin tapılmasını istəyirik. Əsl qatil istəyirik. Sağ olun, Allah razı olsun. Biz əsl qatili tələb edirik. Əsl qatil çıxsın. Kənd qorxudan, həyəcandan azad olsun. Bu böhtandan, şəhərdən çıxsın. Biz kənddə saat 6-dan sonra biz evdən çölə çıxa bilmirik. Balalarımız var, uşaqlarımız var və bizim də evladımız varsa, bizim də evladımızın başına gələ bilər. Biz kənd cəmatı adından çox gələ bilərdik kənd cəmatı buraya. Bəlkə də imkansız ucbatından gələ bilmədilər. Amma onların sözlərini gətirmişik biz buraya. Onlar dönə-dönə rica eləyir, xahiş eləyir ki, yəni haqq, ədalət öz yerini tapsın. Uşaqlarımız da qorxur çölə çıxanda. Çox sağ olun. Sağ olun, Allah razı olsun.